Bir də salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 9-u olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Prezident İlham Əliyev Türkiyənin Baykar şirkətinin texniki direktoru Səlcuq Bayraktarı qəbul edib. Dövlət başçısı bu yaxınlarda Ankarada Türkiyə prezidenti ilə görüşünü və Rəcəb Tayyip Erdoğanın Azərbaycana səfərlərini məmnunluqla xatırlayaraq, Türkiyə prezidentinin işğaldan azad edilmiş ərazilərimizə səfərlərinin xüsusi əhəmiyyət daşıdığını qeyd edib. Prezident İlham Əliyev Türkiyənin müdafiə sənayesinin son illərdə çox böyük nailiyyətlər əldə etdiyini deyərək, bu xüsusda Baykar şirkətinin fəaliyyətinin aparıcı rol oynadığını vurğulayıb. Və bu şirkətin istehsal etdiyi məhsulların vətən müharibəsi dövründə erməni işğalçılarının hərbi texnikasının məhv edilməsində oynadığı rolu bir daha qeyd edib. Söhbət zamanı Azərbaycanla Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin bütün digər sahələrdə olduğu kimi hərbi və müdafiə sənayesi sahələrində də uğurla inkişaf etdiyi vurğulanıb, əməkdaşlığın perspektivləri ətrafında fikir mübadiləsi aparılıb. Sonda dövlət başçısına xatirə hədiyyəsi təqdim olunub. Şuşa istiqamətində keçirilən son əməliyyatlar nəticəsində Şuşanın iki kəndi Azərbaycan ordusunun nəzarətinə keçib. Martın 25-də Azərbaycan ordusunun keçirdiyi əməliyyat nəticəsində bir sıra yüksəkliklər, ətraf ərazilər, eyni zamanda Şuşa rayonunun Allah Qulular və Zaman Pəyəsi kəndləri artıq Azərbaycan ordusunun nəzarəti altındadır. İran Azərbaycandakı səfirliyinin Xarici İşlər Nazirliyinə ünvanlanmış notası 3 aprel tarixində daxil olub. Qeyd edilən məsələ ilə əlaqədar eyni gündə bu ölkənin Azərbaycandakı səfiri Seyid Abbas Musəvi Xarici İşlər Nazirliyinə çağırılıb, qarşı tərəfə cavab notası təqdim olunub. Bu barədə Nazirliyin mətbuat katibi Ayxan Hacızadə məlumat verib. İranın ölkəmizdəki səfirinə bildirilib ki, İran mediasında mütəmadi olaraq Azərbaycan, onun dövlət və hökumət rəsmiləri haqqında yayılan təhqir dolu qərəzli məlumat eləcə də İranın tanınmış ictimai-siyasi xadimlərinin həqiqətdən uzaq bəyanatları ölkələrimiz arasındakı münasibətlərə xələl gətirir və anlaşılmazlıqları daha da dərinləşdirir. Davam edirik. Rusiya dron vasitəsilə Odessa'ya hücum edib. Bu barədə Odessa rayon administrasiyasının başçısı Yuri Kruk Facebook hesabında bildirib. O, vurulmuş hədəflərin olduğunu, döyüş işlərinin davam etdirildiyini və ikinci dalğanın mümkün olduğunu da bildirib. Daha öncə isə Ukrayna mediası Odessa'da bir neçə partlayışın baş verdiyini, hücumla bağlı ilk xəbərlərin ortaya çıxmasından sonra bölgəyə hava hücumu həyəcanı təbili çalındığı barədə məlumat yayıb. Türkiyənin Karaman vilayətində ölümlə nəticələnən avtomobil qəzası olub. Daş karxanasının işçilərinin olduğu avtomobil 20 metr yüksəklikdən dərəyə aşıb. İlkin məlumata görə qəza nəticəsində 5 nəfər ölüb, 1 nəfər yaralanıb. Hadisə yerinə jandarma və sağlamlıq qrupları cəlb edilib. Və sonda Albaniyada kommunist rejimi zamanı ölkədə minlərlə yeraltı bunker yaradılıb. Beton bunker soyuq müharibədən qalma mirasdır. Belə bunkerlərdən biri də Kukes şəhərində yerləşir. Sakinlər sığınacaq tuneli görmək üçün bura turistlərin artacağını da ümid edirlər. Sizcə bu qapı hara aparır? Qəribə olsa da Albaniyanın şimalında yerləşən şəhərin altındakı tunellərə. Tunellər kommunist rejimin dövründə tikilib. Məqsəd isə mümkün müharibədə sakinlərin burada sığınacaq tapması idi. Tikinti işləri 1970-ci illərdə başlayıb və 1991-92-ci illərə qədər davam edib. Tunel xəttinin uzunluğu 5-7 km arasında dəyişir. Kimyəvi və hətta nüvə müharibəsi zamanı burada 20-30 min arası insanın sığınacaq tapa biləcəyi ehtimal edilirdi. Yerli hakimiyyət orqanları turistlərə sakinlərin 6 ay ərzində bu yeraltı şəhərdə necə yaşayacağını göstərmək üçün tunelləri bərpa etməyi planlaşdırır.
Bu yer həyatı əks etdirəcək bir muzeyə çevriləcək. Xüsusilə kommunist rejimində yaşamamış əcnəbilərin, eləcə də həmin dövr haqqında biliyi, məlumatı olmayan gənclərin böyük marağını müşahidə edirik. Tünellərdə 1995-ci ildən bəri istifadə olunmayıb. Buna görə yeraltı otaqlar yararsız hala düşüb. Həmin vaxt tərbiçi kimi fəaliyyət göstərən 81 yaşlı Kukes sakini tünellərin saxlanılıb qorunmasını vacib hesab edir. Tünellər qorunmalıdır, çünki dəyəri var. Mən şəxsən istəyirəm ki, onlar hər an hazır olsun, çünki kim bilir nə baş verə bilər. Qeyd edək ki, mümkün müharibə təhlükəsini nəzərə alan kommunist rejimi soyuq müharibə dövründə bütün Albaniyada ümumilikdə 175 min beton bunker tikdirib. Mariya İvazova, Şəlalə Şəfiyeva, ITV Xəbər. Bu saatdan da çatdıracağımız xəbərlər bunlar idi. ITV Xəbərin növbəti buraxılışı saat 12:00-da olacaq. Sağ olun.